kişilerin kadınların korunması ne kadar vacibdirse, kişilerin de korunması o kadar vacib. Mənim bir adıma gəlir, o vaxtlar belə bir şeydir, kadınları koruyun, ənənəvi bir məsələ, kadınlar koruyun, kadına zorakılık olmaz. Sonra da Avropadan belə bir cəryan əmələ gəlir, onlar kişiləri koruyun. Ən ağır işlerde işleyen kişilər, ailənin bütün qayğısını özlerine götürən kişilər. Məsələn, Azərbaycanda tutaq ki, qadının günahı ucbatını ailə dağılır, məhkəmə qərar çıxadır, uşaqları verir qadına, əmlakı qadını böl. Halbuki qadın xəyanət eləyibsə, o bununla da özünün bütün hüquqlarını itirməlidir. Bizdə qadın, bir kişi, qadın gəlir, görür ki, qadın başqa bir kişi ilə bir əlaqəyə girib, verir məhkəmə, boşandı, elə bir bu namuslu bir qadın boşanır. Qanunu tətbiq edirlər, əmlakı bölürlər, uşağı verirlər qadına, hələ aliment tətbiq edirlər qadına, halbuki bəzi ölkələrdə belə olan halda uşağı tərbiyə etmə hüququnda qadından, çünki niyə fahişə bir qadın nə tərbiyə edəcək uşağı? Uşağı da onlara vermirlər, əmlakı da vermirlər və s.